Ailə qurandan sonra anası ondan üz döndərdi. Atamla 85-ci ildə ayrıldı, çox vaxt onun qisasını bizdən alırdım. Elnurun anası haqda dedikləri doğrudurmu? Nə Mərdəkan çıxıbdı, nə Maştağa çıxıbdı mənim yadımdan. 4 domlarda qaldım, heç bir yadımdan çıxmıyım. Ananın bu iddialara cavabı. 40 yaşında kişini 67 yaşında anam saxlamalıdır. Bugün 12:45-də. Çıxış yolunda. Verilişin sponsoru Zərif Çayları.